Salam xanım. Sizdə sevgi yoxsa pul? Sevgi yoxsa pul deyəndə indi hərəsində öz yeri var, amma mütləq ki, mənlə sevgili olacaq oğlanın pulu çox olmalıdır, yarı yaraşıq olmalıdır, mənə maşınlar almalıdır, istədiyim evlər, eşiklər, qızıllar, hamısından. Bəs yaxşı, bunun qarşılığında siz ona nə verirsiniz? Mənim kimi gözəl göçək qızla sevgilidir, mən nə verməliyəm ki ona? Yəni hisslərinizi paylaşırsınız da belə çıxır. İndi hissimi paylaşıram, nəyimi paylaşıram, bu mənlə onun arasındadır. Sənin nə dəxli var ki? Bəs yaxşı, ondan ayrılandan sonra yenə də kriteriyalarınız eyni olacaq, yəni pul üstünlüyü verəsiniz. Əlbəttə ki, ondan ayrılmışamsa, yəqin ki, kasıblayıb ayrılmışam da. Yəni ikincisi ondan qat-qat varlı olmalıdır ki, mən ondan sevgili oluram da. Yəni başqa nə olmalıdır ki? Xanım, bəs yaxşı, fahişə kimə deyilir? O ağır söhbətdir ata. Bu elə bir ki, gedir bir vaxt ərzində o görüşür, pulunu alır, qoyur cibinə. Fahişə pulla görüşür, siz də sevgilinizi puluna görə seçirsiniz. Ona belə çıxır, siz nəsiz? Siz nəsiz nə də? Mən nəyəm sənin üçün? Hə? Gəlib burada parkda oturduğum yerdə simişqamı çıxardığım yerdə nə səs olar versən, hə? Nə istəyirsən sən məndən? O maşında bir gün çöldə bir parkda bir nə istəyirsən, nə çıxartmaq istəyirsən, hə sən? Sən o məndə.